Azərbaycan Xarici İşlər Nazirliyi beynəlxalq terror qurbanlarının xatirəsini anma günü ilə bağlı paylaşım edib. Paylaşımda Ermənistanın dövlət səviyyəsində terroru dəstəkləməsi faktlarla ortaya qoyulub. Qeyd olunub ki, erməni terrorunun qurbanı təkcə Azərbaycan deyil, terroru dövlət səviyyəsində dəstəkləyən Ermənistanın terror təşkilatları, o cümlədən Asala dünyanın 22 ölkəsində 235-dən çox terror aktı törədib. Erməni terror təşkilatları Azərbaycana qarşı ərazi iddialarının ardınca 1980-ci illərdə başlayaraq Azərbaycanın mülki əhalisini hədəfə alıblar. Azərbaycanın mülki əhalisinə qarşı ictimai avtobusların və metro qatarlarının partladılması daxil olmaqla 30-a yaxın 20 qiyaslı terror aktı törədilib. O da vurgulanıb ki, bugün biz erməni terrorunun günahsız qurbanlarının xatirəsini ehtiramla yad edirik.